Salam, diqqət mərkəzinə baxırsınız. Bu gün 20 yanvardır. 1990-cı ilin məs bu günündə Azərbaycan xalqı azad olmaq istədiyini bütün dünyaya nümayiş etdirdi. 1990-cı ilin məs bu günündə biz göstərdik ki, hür və azad yaşamğa layiqik. 20 yanvar ən yeni tariximizdə milli kimliyimizin daha da təkmilləşdiyi bir gündür. Azərbaycanın müstəqilliyinə, bugünkü qələbələrimizə gedən yol məhz 20 yanvardan keçirdi və bu gün biz studiyamızda 20 yanvar hadisələrini bir daha xatırlayacağıq. Qonaqlarımızı sizə təqdim edirəm. Azərbaycan Milli Azadlıq Hərəkatının liderlərindən biri Ətbari Məmmədov. Milli Azadlıq Hərəkatı zamanı Tələbə Həlkəti Hərəkatının liderlərindən biri olan Qüdrət Həsənquliyev. Azərbaycan Jurnalislər Birliyinin sədri Elçin Şıqlı. Millət Vəkili Hökmat Babaoğlu. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmisiniz. Etvar müəllim, sizdən başlamaq istərdim. Gəlin bir daha 90-cı ilin 20 yanvar hadisələri baş verən dövrə qayıdaq. Həmin dövrdə nə baş verdi? Xalqın əhval-ruhiyyəsi necə idi? Deməli, Sovet sisteminin dağılması 20 yanvarla əlaqələndirilir və düzgün qiymətləndirilmədi və bu da Azərbaycanda baş verdi. Azərbaycanda da baş verən hadisələr, yəni hərəkətin formalaşması, yaranması Erməni separatizmi ilə bağlı oldu. Yəni Azərbaycan ərazisində olan Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycandan ayrılıb Ermənistana birləşdirilməsi üçün Hədiyyə kəs başladı və Azərbaycan rəhbərliyi Vaxt Komissiya rəhbərliyi buna bir yana laqeyt münasibət göstərdi, qorxaq münasibət göstərdi, özünü kənara vaxtırdı proseslərdən və xalq da buna etiraz olaraq özü bu məsələni həll etmək üçün meydanlara çıxmağa məcbur oldu. Və bu hərəkət də birinci mərhələdə əgər ümumi etiraz hərəkatı idisə, ikinci mərhələdə artıq milli azadlıq hərəkatına çevrildi və milli azadlıq hərəkatı da Azərbaycanda olan milli azadlıq hərəkatı keçmiş SSC-də Nəmonavi hərəkəti sevildi, ən güclü hərəkətə sevildi və SSR zərbə burdan bir hərəkətə sevildi və SSR də e, rəhbərliyi də bu hərəkəti yatırmaqla, bunu cəzalandırmaqla başqalarına göz darı vermək qərarına gəldi və 20 yanvar e, qərarı həyata keçirildi. Quliyev bəyim, həmin hadisələrin iştirakçısısınız. Niyə məhz Azərbaycan və niyə bu qədər aşırı güc? Yəni e, SSR rəhbərliyi Yen yəni, doğudan mı anlamıldı ki, dinçiərə qarşı bu cür zorakçılığın tətbiq olunması, bu cür gücün tətbiq olunması insanlığa qarşı bir cinayətdir. Düşünürəm ki, fərqindəydilər, amma biz müsəlman ölkəsidik. E, açıq söyləyək ki, bizdən öncə də həm Gürcüstanda, həm Prifolitkada, Vilniusda dinç insanlara qarşı zor tətbiq olunmuşdu, ölümlər olmuşdu, amma miqyası bu qədər böyük deyildi. Əslində biz deyirik ki, bu qəhrəmanlıq günüdür. Bəri ora toplaşan insanlar gecə gündüz, e, yəni o soyuq havada, o tankların qarşısında dayanmağın özü də da qəhrəmanlıq eləyidilər. Amma həmin gün əslində qətliam günü idi. Dinc insanlara qarşı qətliam günü idi. Sovet ordusu və kommunist partiyası o zaman Azərbaycan xalqına qarşı böyük bir xəyanət elədi. Əslində öz vətəndaşlarına qarşı böyük bir xəyanət elədi və O fikirlə tamamilə razıyam ki, Sovet İttifaqının süqutunda, yəni 20 yanvar fəciəsinin çox böyük bir e, rol oldu. Amma burada dediyim kimi, təkcə başqalarına dərs verməkdən söhbət məncə getmirdi. O faktor da var idi, amma əsas həm də Ermənləri dolayısı ilə əl altından müdafiə etmək məqsədi var idi. E, separatizma bir bir növ yol aşmaq Azərbaycanda insanların gözünü qırmaq, yəni bu separatizmə qarşı müqaviməti təşkil edə bilməsinlər bu insanlar. Və həm də səni söyləyirəm ki, bütün Qərb'in simpatiyası bu Qarabağ münaqişəsində Ermənistan tərəfində idilər. O zaman Qarbaçov da çalışırdı ki, Qərb ilə daha yaxşı münasibətlər qursun, qəlbin könlünə oxşasın, onlara bir növ yaransın və sair və e, həm də görünür, düşünürdü ki, bunu etməklə Qərbdən ciddi dəstək alacaq və müəyyən mənada da aldı və bu hadisələri də Qərb açıq söyləyək ki, qətiyyətlə pisdəmadı, qınamadı, hətta bunu bir e, belə də dini ekstremizm kimi qəlma vermək cəhdləri oldu. Hətta bizim hörmətli Şeyxülislamın Azərbaycanın o zaman rəhbərliyini götürmək təşrif olmuşdu açıqdan açıq. Yəni bu da bir təxribat idi, əlbəttə Şeyx hözrətləri savatlı və uzaq görən bir insan üçün bunu qətiyyətlə radd etmişdi. Amma onlar istədilər bunu həm də bir Azərbaycan da din müstəvisində, din ekstremizmin qarşısının alınması kimi təqdim eləsinlər Dünya Birliyinə. Əlbəttə amma zaman keçdi və Azərbaycan hesab elirəm ki, Dünya Birliyinə real həqiqətlərin nədən ibarət olması çatdıra bildi, amma bu çox vaxt aldı. Əlbəttə həmin hadisələri xatırlayırsınız, bu hadisələrin istər Ə, sovet mediyası və istərsə də xarici media vasitəsi ilə işıqlandırılması yaddınızdadır mə? Mediyada daha çox nədən danışırdılar, daha çox nə deyirdilər? Birincisi ə, indiki kimi değildi o zaman, yəni səsimizi çatdırmaq çox çətin idi, qora çıxartmaq. Bilirik ki, televiziyanın enerji blokunu partlatmışdılar. Yəni Miratlıq Sovet televiziyasına da baxa bilmirdik və bizim yeganə çıxış yolumuz, ropomuz Azadlıq Radiosuydu və Mirzə Xəzər idi. Yadıma gəlir, həmin gecə Yusuf Səmədovluya zəng verib düşə bilmişdi və o da deyirdi ki, biz dünyaya çatdırın ki, Azərbaycan xalqını, Azərbaycanı qan üstündə boğurlar, milləti qırırlar. Okey qaldı bizim media, təbii mərkəzi eee mətbəx Moskvanın nəzarətində tuturam. Onlar burada yenə də narkomanlar idi, burada yenə də e, nə bilim ən yaxşılar toplaşmışdı, tərbiyəsizlər toplaşmışdı, xuliqanlar toplaşmışdı, nə bilim ekstremistlər toplaşmışdı və sair və ələxir. Təbii ki, yeri Mətbuatda bu hadisələrdən, yəni 20 yanvardan əvvəl e, burada, yəni müxalifat iqtidar mətbuatı deyə təxminən bir şey yox idi. Azadlıq, e, nə bilmək çeşmə, bir də yeni musavat qəzeti var idi. Onlar da e, samızdad kimi çap olunurdular. Yəni səs ancaq meydandakılara özümüzə çatırdı. Nəticədə Əmimətlər Azərbaycan da nə baş verdiyini qıraxdan çox adam bilmirdi. Amma bu hadisələr zamanı tək-tük xarici müxbirlər bura gəlmişdi. Yanvarın 20-sində də deyil, sonradan Qarabağ münaqişəsi zamanı Xocalıya gələnlər olmuşdu və sər və ələhir. Mən onu bilirəm ki, bizim indi gücümüz nəyə çatırdı? Kasetlər var idi hadisələrin kasetləri onları ə, gizli şəkildə bir-birimizə ötürürdük. Moskvaya ötürürdüyü tanışlarımız vasitəsindən. Daha sonra mənim tanıdığım ə, bizim o zamanki milisçilər var idi. Bu hadisədən sonra istintaq hərəkətləri aparırdılar və ə, zərər çəkənləri danışdırırdılar. Onların danışıqlarını ə, hamısını kameraya çəkmişdilər. Bəli, həmin görüntülər məsfulardı. Və həmin çəkilişləri də biz sonradan ötürdük bizim Moskvaya, Moskvada deputat olanlarımıza. Amma ortalığa bir şey gəlmədi. Konkret, yəni hansısa konkret bir adamdan danışmaq istəmirəm çünki əllərindən görünür bir iş gəlməmişdi. Həmin günün ertəsi səhər qəzetimiz var idi və həmin səhər qəzeti həlak olan insanların demə onlar ki adbat siyasətini gizli şəkildə çap eləyib ortalığa çıxartmışdılar. Yəni Səhər qəzetinin o məşhur nömrəsini unutmamaq lazımdır. Təbii o zaman ki bizim kommunist qəzeti var idi. Onun işçiləri, həmkarlarımız da xeyli işlər görmüşdülər. Bütün indi bunları adları bir adamın adını çəkib o birisini unuda bilərəm deyə hamını çəkmək istəmirəm amma bu uşaqlar <laughs> həmkarlarımız bu işləri görürdülər və Azərbaycan nəşriyatı bir dənə idi, mətbuat bir idi. Oradakı işçilər də yadımıza gəlir, dəfələrlə mərkəzi qəzetlərin çapını dayandırırdılar və bu qəzetləri də özləri gizli şəkildə olsa da çap edirdilər. Hikmətəm, Azərbaycanda 20 yanvar Hədslər baş vegan RFD hakimiyyət böhranının olması heç kim üçün sir değildi. Yəni həmin zaman respublika rəhbərliyi ilə şəxslər respublikanı idarə edə bilmədilər. Ondan sonra nə baş verdi və yəni ki Azərbaycanın bir haqq səsini dünyaya çatdırmaq lazımdır. Yəni xalqa qarşı divan törədmişdi dinc insanlara qarşı. Dinc insanlar özləri təşkilatlanıb şəhidlərini dəfn elədilər. Amma bir, lazım idi ki kimsə bax bütün bu başverənləri dünyaya çatdırsın. Əlbəttə ki, o dövrdə biz informasiya blokadası şəraitində yaşayırdıq. Burada qeyd olunanla bərabər bir də Türkiyə mətbuatı bəzən Azərbaycanın haqq səsinə çıxdırırdı və Azərbaycanda baş verən hadisələr haqqında məlumat verirdi. Amma əlbəttə ki, bu baş vermiş qətliamı bütün dünyaya obyektiv şəkildə çatdırmaq üçün çox az idi. Ona görə də hadisədən dərhal sonra o dövrdə dünya siyasətinin və nənklərindən biri hesab olunan, əsəri rəhbərlərindən biri hesab olunan böyük dövlət xadimi olan Heydər Əliyevin Moskvada, məs Moskvada Azərbaycanın daimi nümayəndəliyinin önündə mətbuat konfransı təşkil etməsi və bu konfrans vasitəsilə Azərbaycanda baş verən bu fəcəəni dünya ictimaiyyətinin, dünya mətbuatının diqqətinə çatdırması, mən düşünürəm ki, Azərbaycanın uzalan səsi idi və hadisələr haqqında baş vermiş faciə haqqında obyektiv bir təəssürat yaradırdı. Hər şeydən öncə ona görə ki, Heydər Əliyev SSR rəhbərlərindən biri olduğuna görə dünyada nüfuz sahibi idi, tanınırdı və o artıq e, cəmi 3 il öncəyə qədər, yəni 1987-ci ilə qədər üzvü olduğu siyasi büro SSR rəhbərliyini tənqid edirdi. Eyni zamanda eə e, kommunist partiyasında bundan sonra ola bilməyəcəyi ilə bağlı bəyanat verirdi. Bu çox böyük rezonans doğurmuşdu və şübhəsiz ki, bu informasyadan sonra, bu məlumatdan sonra nəyin nə baş verdiyindən bağlı maraq da artdı. Amma əlbəttə ki, indi olduğu kimi, o dövrdə də qlobal media, tərəfçə media idi bu həqiqətləri geniş şəkildə yaymaqda maraqlı deyildi və şübhəsiz ki mərkəzi mətbuat adlandırdığımız Moskva mətbuatı da tamamilə hadisələri tərsənə təqdim edirdi. Hal-hazırda siz həmin Heydər Əliyevin həmin məşhur tarix hüquq mətbəx konfransının görüntülərini görürsüz ekranda. Baxasınız də mən istəyirəm bir, son, bir qiymətləndirməni də deyim. Böyük dövlət xadimi olan Heydər Əliyev baş verən hadisələri necə qiymətləndirdi? O qeyd etdi ki dünyada baş verən qlobal iqtisadi siyasi proseslər nəticəsində bu hadisələr baş verir. Yəni dünya dünyanın siyasətini təyin edən iki nəhəng geosiyasi qütbdən biri çökür və bu təsadüfi deyil. Yəni burada bir siyasi məntiq var, siyasi ardıcıllıq var və əlbəttə ki, biz elə bu məntiqə sökənərək onu da deyə bilərik ki, Azərbaycanda baş verən 20 yanvar fəvədicəsi də təsadüfi değildi, öz-özünə baş vermirdi. Çünki SSR rəhbərliyi tərəfindən əvvəlcədən planlaşdırılmışdı. Birsonrakı mərhələlərdə bu hadisələrə hüquqi-siyasi qiymət verəndə də məhz bu məntiqin üzərində dayandıq. Doğrudan da həqiqət də bundan ibarət idi. Çünki 1987-ci ildə Heydarəliyevin siyasi bürodan istifasəsindən sonra, onun nəsləri rəhbərliyindən uzaqlaşdırılmasından sonra dərhal artıq 1988-ci ilin fevral ayında Bu məsələ Azərbaycana qarşı bir aqressiya, Azərbaycana qarşı səssiz bir işğal əsində həyata keçirmək istəyirdilər. O zaman Qarbaşovun ətrafında olan istariyanlar vardı, Ağambekyanlar vardı. Mə həmin Ağambekyan iqtisadi məsələlər üzrə SSR prezidentinin müşaviri kimi Fransa mətbuatına verdiyi müsahibədə əslində baş verən hadisələrə yol açırdı. O izahatməyə çalışırdı ki, Azərbaycanın tərkibində Dağlıq Qarabağ adlı bir müxtar vilayət var və iqtisadi baxımdan, sosial baxımdan, mədəni baxımdan, e, nəqliyyat, kommunikasiya baxımdan Ermənistan'a daha yaxın olduğu üçün o Ermənistana verilə bilər. Bax, əslində Azərbaycanın e, e, deməli müqavimətini Azərbaycanda xalq hərəkətinin qızılcımlarını yaradan da bu hadisə olmuşdu. Yəni bu təkcə sözdə qalan e, bir fikir kimi yadda qalmadı. Dərhal bizim məbilirik ki buna paralel olaraq əskərində iki azərbaycanlı gənc öldürüldü, topxana meşəsinə hücumlar təşkil olundu, orada ağaclarımız qırılmağa başladı vəsa insanlara qarşı və beləliklə ə, nəhayət Almanstandakı azərbaycanlılara qarşı təzyiq artdı və bütün bunları indi biz əlaqələndirdiyimizə görürük ki, əvvəlcədən planlaşdırılmış bir ssenaridir. Yəni 1920-ci ildə necə ki, Dağlıq Qarabağ Muxtar Vilayət adlı bir qurum yaradaraq Azərbaycanın tərkibinə uzunmüddətli mina kimi yerləşdirmişdilər. Bax o minanı partlatmağın vaxtı gəlmişdi, vaxtı gəlmişdi. Bax ona görə də bu hadisələr baş verdi. Elə Azərbaycan azadlıq hərəkatı da məsbə Qırğız müzarərindən başladı və sonra müstəqillik ideyalarına qədər gəlib çıxdı. Etibarım 20 yanvar hadisələrindən sonra uzunmüddət Azərbaycan cəmiyyətində müzakirələr getdi ki, mümkün idi mi ki 20 yanvar baş verməsin və ya baş versə də bu miqyasda, bu həcmdə bizim itkilərimiz olmasın. Təbii ki, bir nömrəli günahkar bu insanları qırın əmrini verən şəxslərdir. Mihail Garbaçovdu, SSR Müdafiə Naziri və s. və illər. Amma həm də Azərbaycanın keçmiş rəhbərliyində, həm də milli azadlıq hərəkatında həmin dövrdə rəhbərlik etmiş şəxslərdə də günah axtaranlar var ki, edə etmək olardı ki, bu qədər itkilərimiz olmasın. Razısınızmı bu ilə? dünya axtarma bəzi insanların artıq peşəsinə çevrilib. E, yəni başqalarını da günah axtarmaq. Ancaq ümumi qanun var və həmin qanunlara əsasən də istəndən dövlətə, ölkəyə rəhbərlik edən şəxs də rəhbərlik struktura vətəndaşların həyatı üçün təhlükəsizliyi üçün, əmin-amanlığı üçün məsuliyyət daşıyırlar. O zaman da Azərbaycanın rəhbəri idi Komünist Partiyası idi. Komünist Partiyasının Mərkəzi Komitəsi və onun birinci katibi idi. Və birbaşa onların vəzifə məsuliyyəti idi ki, öz ölkədə və respublikanın əhalisinin həm mənfaətini qorusunlar, həm də onların təhlükəsizliyini təmin etsinlər. Ancaq onlar özlərini bu işdən kənara daşıdılar və bütün məsələlərin həllini ə e, Moskvaya nöktəsinə buraxdılar. Özdə də heç bir fəaliyyət göstərmədilər və xalqın da etirazı bunlara qarşı idi ki, Azərbaycanın rəhbərliyi özünü kənara çdırıb bu məsələlərə müdaxilə etmək istəmir, Azərbaycanın ərazisini qorumaq istəmir və vətəndaşlarını qorumaq istəmir. Və bunun nəticəsi idi ki, Moskvada Azərbaycanda fövqəladə vəziyyət tətbiq etmək haqqında layihə hazırlananda Azərbaycan Komünistiyası rəhbərliyi buna etiraz etmədi. Hətta buradan məktublar gəldi, telegraflar gəldi ki, vəziyyət pisdir, burada fövqalıqda vəziyyət tətbiq etmək lazımdır, əlavə qoşun hissələri bura cəlb olunmalıdır. Məs onların fəaliyyətsizliyi nəticəsində RS rəhbərliyi bura gəldi, vətəndaşları sakitləşdirmək üçün Bakıda fövqalıqda vəziyyət olmayacaq yalanları ilə onları sakitləşdirməyə çalışdı. Digər tərəfdən isə Azərbaycan rəhbərliyinin razılığını aldı pövqalarda vəziyyət tətbiq etmək və qoşun yeyitmək üçün. Məs onların fəaliyyətsizliyi, onların cəsarətsizliyi və e, biganəliyi nəticəsində bu cinayət baş verdi. Yəni onların günahı olması artıq faktdır. Təəssüf ki, 32 illər ərzində Onların günahlarını müəyyənləşdirən istintaq da aparmayıb və onların heç bir də məsuliyyətə cəlb olunmuyor. Vəzifə məsuliyyətinə, yəni vəzifə borclarını yerinə yetirmədiklərinə görə məsuliyyətə cəlb olunmuyorlar. Hətta bununla yanaşı həmen O təsərrüfatın fəaliyyəti nəticəsində birbaşa məsuliyyəti olan, birbaşa cinayəti olan insanlardan da hələ heç biri cinayət məsuliyyətindən cəzab olunmayıb. Qarbaşov başda olmaqla, Premakov başda olmaqla, bu hadisələri təşkil edənlər Yazov başda olmaqla, Bakatin və başqaları cinayət məsuliyyətinə cəzab olunmayıblar və Azərbaycan xalqı qarşısında məsuliyyəti cəzab olunmayıblar və cəzalarını almayıblar. Və bunun buna görə də e, indi e, cəmiyyətdə ara qarışdırmaq istəyənlər də başqalarını da günahlandırmağa, vətəndaşları da günahlandırmağa çalışırlar. O sualı həmin o zaman Komi Sifətinin nümayəndələri Milli Məclisdə bu məsələdə müzakirə olunarkən mənə də sual vermişdilər ki, ıı, xalq siz niyə təhlükəyə dəmirsiniz, tankların qarşısına çıxsın? Mənim də cavabım olmuşdu, o tankların burada nə işi var idi? Və istintaqda da deyini sual vermişdilər ki, siz niyə müqavimət göstərməmisiniz? Mən də eyni sualı vermişəm ki, onların bura ki şəh qeyri qanuni idi və qeyri qanuni hərəkətlərə qarşı da insanların müqavimət göstərməyi qanunə hesab olunur və heç kəs onları bunda ittiham edə bilməz. Və dinc vətəndaşlara qarşı da bir əməliyyat keçirmək, hərbi əməliyyat keçirmək. O boyda dünyanı ləziyyə salan bir ölkənin müdafiə naziri, daxili işlər naziri, təhlükəsizlik naziri, bütün qoşun növlərindən, havada, sudan, yerdə hər şeydən istifadə etməklə öz təhabəliyində olan öz ölkəsinin daxilində olan bir şəhərin mühasirə alısı və e, udar, zərbə atdı, hərbi əməliyyat keçirirsə və buna da 35 mindən çox qoşun cəlb edirsə, bu cinayətdən başqa bir şey deyil. Onun yerində orada e, digər vətəndaşları müqavimət göstərməyə görə günahlandırmaq özü mənəviyyatsızlıqdır, özü bir cinayətdir. Qüdrətəm eyni sualı sizə də vermək istəyirəm. Həmin hadisələrin iştirakçısı olmuşsunuz. Nəsə etmək mümkün idi mi ki, 20 yanvar hadisələrində itkilərin sayı bu qədər çox olmasın? Nəsə etmək mümkün idi mi ki, Sovet qoşunlarının bu həcmdə dinc şəhərə müdaxiləsini qarşısını almaq olsun? Çünki həmin dövrdə açığı bir çoxları üçün qoşunların dinc şəhərə bu həcmdə, bu miqyasda yəridiləcəyi gözlənilməz idi. Meydana çıxan insanların əksəriyyətinin əlində Azərbaycan Sovet Sosialist Respublikasının bayrağı var idi. Nəsə etmək mümkün idi bu baxımdan. Nəsə etmək mümkün olsaydı yəqin ki, olunardı. Deməli, etmək mümkün deyildi. Ona görə ki, Azərbaycanə qarşı mütəşəkkil bir qəsd təşkil olunmuşdu. O zamanm da etibar bay bucunu düşündən kimi düşünürdüm ki, kommunist partiyasının rəhbərliyi xəyanət edir. Amma indi o cür düşünmürəm. Zaman keçib, çönü baxıya baxıram, təhlil eləyirəm. Əslində o vaxtları kommunist partiyasının rəhbərliyinin e, bir dəy müqavimət olmasaydı Dağlıq Qarabağı bizdən qovparacaydı. Mən tam məsiyyətdən deyirəm, verilişlərimizin birində də demişdim ki, Azərbaycanda insanları küçəyə birinci dəfə kommunist partiyası çıxardı. Bütün zavodlardan, fabriklərdən qeyri-rəsmi tapşırıq vermişdilər ki, görmürsüz, Qarabağ gedir, töklün küçələrinə. O cümlədən tələbələrin də ilk mitingini ə, mən bunu demişəm və hər zaman deməkdə də təkrarlayacağam. Uzun müddət bu məsəllər var idi, mən də danışmamışam. Amma hesab eləyirəm ki, tarix elə bir şeydir ki, bunu insanlarımız bilməlidir. O zaman gəlmişdilər Komsomoldan, gecə yataxxanalarda dedilər ki, görmürsüz, Qarabağ gedir, çıxın küçələrə və sər. Biz Bakı Dövlət Universitetindən çıxdıq, gəldik, gördük Faitexnik İnşaat da ocaq hazırdı, uşaqlar tökülüşüblər. Yəni tutaq ki, Bakı Dövlət Universitetində gizli bir tələbə təşkilatı var idi, amma Faitexnik İnşaat o qədər də siyasi baxımdan aktiv deyildilər. Amma onlar da artıq hazır idilər. Yəni bu da bir daha təsdiq eləyir ki, bu şəkildə qaydada təşkil olunmuşdur. Söhbət bundan gedir ki, bizdə kommunist partiyasının rəhbərliyində güclü siyasi liderlər yox idi. Və kommunist partiyasının rəhbərliyində olan insanlar çox partiyalı bu sistem şəraitində e, fəaliyyət göstərə bilmədilər. Görün indi biz bir-birimizə üstündən 30 il keçib, bir-birimizi bəzən dinləyə bilmirik. Birimizin sözü o birisinə çox acıqlı gəlir. Yəni ənənələr yox idi. O dövrdəki hərçətünən kommunist partiyasının rəhbərliyi otursunlar, danışsınlar, nə desə, nə desə anlaşsınlar. İkincisi, vahid kommunist partiyası var idi. Azərbaycan kommunist partiyası onun tərkib hissəsi idi. Onlar tapşırıqlar oradan gəlirdi. Onlar o cür öyrəşmişdilər fəaliyyət göstərməyə. Başqa bir faktor ondan ibarət idi ki, Azərbaycanda axı bir e, dissident hərəçatı olmamışdı, məsələn, privatika respublikalarından fərqli olaraq, hətta elə Gürcüstan özündən fərqli olaraq. Ona görə də bizdə təcrübəli siyasətçilər yox idi. O, o zaman etibar bacının təqribən 30-35 yaş arasında yaşları var idi və 89-cu ilin iyununda AXC formalaşdı və ondan heç bir ildə tamam olmamış bu hadisələr baş verdi. Yəni təşkilatın bir təcrübəsi yox idi. İkincisi təşkilatın daxilində ciddi fikir ayrılıqları var idi. Orda parçalanmalar var idi. Məsəl üçün mən bilirəm ki, həmin o 20 yanvar hadisələri baş verəndə bu Şimitin Mədəniyyət mərkəzində bir müdafiə şurası yaradılmışdı. Etibarbay idi, Nemat Panahlı idi, Rəhim Qaziyev idi. Yəni Əfəz bay idi. Bunlar bir tərəfdə idilər. Nəmonu o biri Nemat Panahlı idi. O biri tərəfdə nə bilim Zardush 21 dəstəsi var idi. Məsələn, tutaq ki, bir çoxları indi adlar çəkmək istəmirəm. Ümummətlə ümmi qərarlara tabe olmaq istəmirdilər, yəni təşkilatın qərarlarına. Xalqın özünün siyasi hazırlığı yetərli deyildi. Yəni bütün bu faktorların məcmusu ona gətirdi çıxatdı ki, o vaxtları biz dediyim kimi bu bizə qarşı olan o mütəşəkkil qücdlərə qarşı dayanıb daha təmkinli, daha düşünülmüş qərarlar qəbul etmək və bu ittihilərdən bu qaşı durmadan yayınmaq imkanlarımız sıfıra bərabər idi. Bax burada indi Hükmət müəllim də söylədi, başqa həmkarlarımız da söylədilər bu e, informasiya ilə bağlı. Mən onu söyləmək istəyirəm ki, Yəni Qərb nə vaxt da Sovet İttifaqına inamara başlamışdı ki. Yəni onlar məyllid idilər elə, yəni Sovet İttifaqı rəhbərliyinin verdiyi informasiyaları o cür yaxımsındır. Ümumiyyətlə Qərbdə çox gözəl başa düşürdülər ki, Dağlıq Qarabağda başlamış separatizm SSR-in sonunu çatdıra bilər, həm də o baxımdan bu separatizmi dəstəkləyirdilər. Və e, yerə də dedim Qərbdə güclü Erməni diasporası var idi. Qərbin simpatiyası o dövrdə Ermənilər tərəfində idi baxın, ləç tutaq ki, həmin ərəfədə informasiya çatışmazlığı var idi. Amma üstündən xeyir vaxt keçdi. Bütün bu dağlıq Qarabağda baş verən bu fəciə ətraflı öyrənildi. O cümlədən qərbin qərb dairələri tərəfindən jurnalistlər yazdılar, tarixçilər yazdılar, nə oldu, götürdülər, Qarbaçova Nova Süd mükafatı verdilər. Yəni bunu mən ona görə söyləmək istəyirəm ki, Görürsüz, yaxşı, bu gün də yenə də onların simpatiyası Ermənistan tərəfindədədir. Fransanın prezidentliyə namizədi gəlir, gedir. Məsəl üçün deyirəm, ə, Qarabağa, ordakı separatçı rejimin rəhbərləri ilə görüşür. Məsələn, soruşmaq lazımdır ki, şey, niyə Dinestriyaniyə gedib orada görüş keçirmirsən? Abxaziya getmirsən, Cənibasetiyə getmirsən? Niyə Kırımda, Donbasa getmirsən? Amma tutaq ki, Qarabağa gəlsəz. Yəni fərqli ikili standartlar burada da göz önündədə. Bunu ona görə söylüyorum ki, bu qədər böyük güclərə qarşı hazırlıqsız, siyasi təcrübənin olmadığı, çoxpartiyalı sistemin olmadığı, ancaq tapşırıq əsasında icra funksiyalarını yerinə yetirən kommunist partiyasının rəhbərliyi, nə də xalq hərəkatının rəhbərliyi o gücdə deyildi və xalqın özünün də hazırlığı o səviyyədə deyildi ki, biz dediyim kimi bu qarşıdurmadan həm qalib çıxa bilərik, həm də o böyük itkilərdən yayınə bilərik. Amma nəticə olaraq və bizim xalqımızın sadəcə olaraq əzmkarlığı və 21 yanvardakı o xaqçıtdı, o cür ağır qətllənməndən sonra gecə hamı fikirləşirdi ki, yəqin hamı qorxub oturacaq evində. Və rus əsərləri də çaşbaş qalmışlar, rus generalları da çaşbaş qalmışdılar ki, o cür ağır hadisələrdən sonra evdə oturmadılar. Məsələn, indi biz hamımız Qazaxıstanda baş verən hadisələrə baxırıq da. Gördünüz, qətllənməndən sonra hamı çəkildi dərhal evlərinə, amma bizdə 1 milyon insan çıxdı şəhidlərimizi o cür dəfnləmə və xod dəfn mərasimi o 1 milyonluq tədbir məhzsə deyirəm ki son nöqtəni qoydu və sanki o boyda ağır itkilərə baxmayaraq biz sanki o qarşı durmadan qalib ayrıldıq. Heç məm siz necə hesab edirsiniz? Qaçmaq mümkün idimi hansı səflərdən? Hansı səfləri buraxmışdıq? Və ə, yanvarın 21-də Qudrat Məlum deyən kimi xalq şəhidləri dəfn etməyə çıxarkən artıq nə hiss olunurdu? Bəsiz mənd indiki dövrdə, yəni hadisələr baş verəndən sonra təbii ki, qiymətləndirmələr olur. Amma təsəvvürünüzə gətirin ki, hansı tutalım Ronaldo ya Messi qafiyə zərbə vurur, amma yan keçir. Və biz evdə oturaraq başlayırıq ki, əşi bu gələ belə vurmaydı, elə buraydı. Yəni indi danışmaq asandır. Danışmaq asandır. Və o zaman baxın da ordakı izdihama baxın. 1 milyon adam çıxmışdı. 1 milyon adam çıxmışdı, yəni heç kim eşidən qorxmamışdı. Və orada daxili millətin özünün bir nizamı var idi. Və sizə bir şey söyləyəm. Son günlərdə Ətibar bəy özü söyləmir. Mən bilirəm ki, onlar və onun ə, həmkarları ə, çıxırdılar, insanlara deyirdilər ki, çəkilin geri, çünki silahlı ourdu gəlir, vuracaqlar. Cemaat da artıq heç kimə qulaq asmırdı. İnsanlarda elə bir coşqu, elə bir hisslər oyanmışdı ki, onların qarşısında heç kim təb gətirə bilməzdi və heç kim də sözünə heç kim baxmırdı. Yəni irəli ancaq irəli. Və sizə bir şey söyləyim, demək təbii yanvardan sonra bizim qəzet təhsil olundandan sonra bir yazı yazmışdım. Çox zaman bizə deyirdilər ki, baxın, privatlar özlərini necə təmkinnə apardılar və onlarda yəni belə qurbanlar olmadı. Nə bilim, bunlar belə ağıllıdır, belə mütəşəkkillərdirlər, nədirlər, falandılar. Amma mən sizə bir şey söyləyim. Onlar oturub mən yazıda o cümlə yazdım dadancaq, dedim ki, hardasa qolun barda mı, kafedəmi oturub Bir fincan qəhvə içə içə ingrobləmə olmaz və azadlıq qazanmaq mümkün deyil. Azərbaycan xalqının, Azərbaycanın, bizim millətin 20 yanvar faciəsi və eyni zamanda mən qəti əminəm, bu bizim qürur günümüzdür, bizim qürurumuzdur. Biz həmin günlə fəxr etməliyik, həmin insanlarla fəxr etməliyik. Onların o şəhiddərin hesabına biz indi həm yaşayırıq, həm danışırıq, həm müstəqilliyimizi qazanmışıq. Mən sözün doğrusu özümü həmin hadisələrə qiymət vermək üçün səlahiyyətli saymıram. Və qaçmaq olardı mı, olmazmı? Bəlkə hə, olardı 5 nəfər az səvakı olardı ə e, yaxud nə bilim başqa cür olsaydı bir nəfər yaralanardı, üçü e, qalardı. E, bunu e, pisat müzakirə eləmək zənnimcə düzgün deyil. Sadəcə olaraq həmin hadisələrin ictimai-siyasi dəyərini və qiymətini biz verə bilərik, onu qiymətləndirə bilərik və bu nöqteyi nəzərdən də işimizi yarına qura bilərik. İndi bilmirəm, e, Qudrat bəy söyləyir ki, kompartiyası olmasaydı Qaraqabax gedəcəydi. Nə, nə olacağıydı? Bilmirəm. İndi bəlkə faktları var, bilir nəsə. Təbii ki, kompartiyanın içində də millətin sevən adamlar var idi, amma belə deyək, əmrləri onlar vermirdi. Onların səlahiyyəti səla yox idi. Onun başında duran bilirik kimdir. Bu axınlarda rəhmətə getdi Vəzirov. İndi çox adam bilmirəm, hətta sosial şəbəkələrdə ağalaşma da qurmuşdular ki, Vəzirovdan yox olmuşdurmı. Bizim millətə böyük etki öz verib. Allah rəhmət eləsin. Yəni öllərin arxansınca danışmaq düzgün deyil, amma biz iqtisadi, siyasi baxımdan bu hadisələrə və hansısa ayrı-ayrı -ayr bir fərdərə qiymət verə bilərik. Amma ə, ümumən deyək ki, hə naqdirə çıxdıq ə, gərək evlərə çəkiləydi ki, onda qurbanlar az olardı. Pis demək asandır. O zaman heç kim heç nəyə baxmırdı. Uşaqlar əllə alın tankların üstünə gedirdilər. Yəni gözümüzün qabağında olan şeylərdi bunların hamısı. E, məsələn, indiki Passakarlar e, İttifaqının binasının yanında bir həyət var idi. Sizin yadınızda olar bəlkə də bilərsiz onları. Hə orada e, Hərbi e, zirehli bronn texnika var idi və əskərlər var idi. Bir e, darvaza idi. Uşaqlar onun qabağında tonqal qurup oturmuşdular ki, biz tankı buraxmayacağıq. Cəssollar çıxanda hamısını əzib getmişdilər. Yəni tonqal qurup oturub tankın qabağına çıxırdı cəmaət. Onları heç kim dayandıra bilməzdi. Azərbaycanın bu müstəqillik əldə eliyəndən sonra çeşli tarix göstərir ki, 1920-ci ildən başlayaraq Azərbaycan 114 min kvadrat kilometr torpaqdan gəlib qalmışdı 86 min. Yəni biz o torpaqları məsələ kommunist partiyasının rəhbərliyi ilə hissə-hissə vermişdi Nərimanovdan başlayaraq Əvvaz, Zəngəzur, Dalınca da digər torpaqlar ta 70-ci illərə qədər əm, elə Oradan kəşf verirdilər, burada kəşf verirdilər. Komünistdən belə başlamışdı. Yəni sözüm ortasındadır ki, bunu vermişdilər və mən sizə deyim ki, əgər Komünist partiyasının rəhbərliyinin, yəni Azərbaycan Komünist partiyasının rəhbərliyinin o etirazları olmasaydı, mən əminəm ki, Komünist partiyası o dövrdə razılaşsaydı ki, Dağlıq Qarabağı veririk. Ola bilər ki, bizim bir qrup fəzillarımız etiraz edəcaydılar, amma yəni proseslər bu cür xarakter almayacaq. Bu mənim sadəcə daxili inamımdır. eee ki, yəni xalqımızın açıq söyləyək ki, o, o dövrdə indi bir davam dərindən təhlil edirəm və görürəm ki, əgər doğrudan da Komünist Partiyası Dağlıq Qarabağa Versaydı, yəni o torpaqlar getmişdi, necə digər torpaqlarımız kimi. Deməli, Gürcüstanda aprel hadisəsindən sonra Gürcüstan Kommunist Partiyasının 1-ci katı Patiyaşvili başda olmaqla bütün mərkəzi komite istifa verdi. Bəli. Bizdə kim istifa verdi? Heç kim. Bir nəfərdir. Bizdə kim meətraz etdi rəsmi? Bir nəfərdir. Onu mən qeyd elədim yəni, ki, mən də. Yəni onu görürsüz də, kommunist partiyasının bizdə məsələn, Pribaltikadaşı kimi Gürcüstandakı kimi xalqın ümumi inkaş səviyyəsinə bağlı olan məsələdir. İstəndən xalq özünə öz səviyyəsinə uyğun öz hakimiyyətini formalaşdırır. Və, yəni o dövrdə Bıraqman, demək ə, əlbəttə biz mən dedim ki bizim ümumi müqayisədə bizim siyasi baxımdan inkişaf səviyyəmiz bu respublikalardan geri qalırdı. Yəni geri qalırdı. Ona görə də bizdə 20 Bən yanvar ki, hadisəsi ki, o qədər qanlı oldu, həm də düşmənlərimiz böyük. Buyurun, rəbi. Buyurun, deməli əlbəttə ki əh. Hadisə 32 bundan əvvəl baş veribdi. Müxtəlif prizmalardan baxıb müxtəlif şək qiymətləndirmək olar, doğru nəticə də gəlmək olar, yanlış nəticə də gəlmək olar, amma ortada dəqiq görünən bir fakt var. Hansı prizmadan baxırsınızsa, baxın bu dəyişmir. O nədan ibarətdi? Ondan ibarətdir ki, o dövrdə Azərbaycanı rəhbərlik edən şəxslərin hadisələrə münasibəti, hadisələrə adekvat deyildi. Necə olur ki, ondan bir neçə ay əvvəl Gürcüstanda baş verən hadisələr zamanı bütün kommunist partiyası hakimiyyətdən istifa verir. Ancaq biz nə inşahid edirik? 20 yanvar gecəsindən sonra səhər ayrılırıq ki, Azərbaycana rəhbərlik edən kommunist partiyasının birinci katibi kişə ölkədən qaçıb bla fərqli şeylər. Yox, ona qədər vəsəllər e, artıq qalxmışdı. Ya söhbətdən başqa hal oldu. 1988. Bu fərqli şeydir. Mən baxın 20 yanvar 89-cu ilin yanvar ayında baş verdi. Yələn Azərbaycan mən... ayrıldı. Kim vardı Azərbaycanda hakimiyyətdə təmsil olunan birinci şəxs harda idi? Ona görə də mən düşünürəm ki, bu məsellərə bu cür yanaşmaq lazımdır ki, və bunu qəbul etmək lazımdır. Doğrun adekvat deyil. Əgər bir xalqa qarşı məqsəd yönlü şəkildə bir cəza tədbiri planlaşdırılırsa bundan yayınmaq mümkün deyildi. Amma hər halda daha az itki ilə çıxmaq bəlkə mümkün idi. Artıq burada bu fikir səsləndirildi. Mən də onun tərəfdarıyam ki, bəlkə nisbətən az fikir ə, itki ilə çıxmaq olardı. Bunun şunda biz e, diqqət etməliyik görək biz söhbət dünyanın ən güclü imperiyalarından birindən gedir. Onun dünyada ən güclü hesab olunan təhlükəsizlik orqanlarından gedir. Onların təşkil etdiyi, planladığı, qurğuladığı və həyata keçirdiyi siyasi ssenari ilə söhbət gedir. Belə olan halda biz sadə ləhcəsində bu gün e, belə deyə bilmərik ki, belə olsa belə olardı, belə olsa belə olardı. Planlanmış bir hadisə vardı. Burada bayaq qeyd olundu. Ə, xalq hərəkatının içərisində həqiqi millətçilər vardı, vətənsəvərlər vardı. Eyni zamanda xalq hərəkatının içərisində çox fərqli kateqoriyadan və fərqli mərkəzlərdən idarə olunan adamlar vardı. Qüdrət Məhəmməd dedi, əgər eyni hərəkatın içərisində bayaq onun sadaladığı adamlar da varsa, bunlarla bərabər Arif Yunus Leyla Yunuslu varsa, baxın görün e, dünya görüş palitrası nə qədər zəngindir və burada nə qədər e, çox şaxəli və demək çox məqsədli insanlar toplaşıbdı. Bax belə baxmaq lazımdır. Belə olan halda əlbəttə ki, hadisələrin içərisində təxribat var idimi, var idi. Mə? Vardır. Məşq vardımi mə, əvvəlcədən xalqı meydanə zərbə eləmək üçün vardı. Məsələn mən bir hadisəni danışım. 20 yanvar hadisəsinə qədər bir neçə dəfə SSR-nin göndərdiyi ordu qüvvələri, Moskvadan gələn ordu qüvvələri bir neçə istiqamətdən şəhərə girməyə cəhd etmişdilər. Şixov istiqamətindən girməyə cəhd etmişdilər və nəhayət bir təqribən ə, yanvar ayının 10-u olardı. Binə hərbi ə, aeroportundan bizə xəbər gəldi ki, oradan tanklar şəhərə doğru irəliləyir. Mən o zaman işləyirdim Bakı Soyucular Zavodunun Xinar qəzetində müxbir işləyirdim. Və xalq hərəkətinin fəallarından idim. Biz bu xəbəri eşidəndən kimi dərhal O vaxt Moskva prospekti, indiki Heydər Əliyev prospektinə Ulduz metrosundan enmə çıxanda mən gördüm ki, qapının ağzında o vaxt direktor vardı, əlatayə dayanıbdı belə. Heç kəsə firaqodnu deyirdi, keçiddən keçməyə icazə vermək istəmir. Əlbəttə ki, xalq hərəkətini qabağını kəsmək olmazdı və o maraqlı bir söz idi. Dedi. dedi ki, getməyin dedi meydanlara. Və biz çıxdıq. Ə, o dövrdəki Əzbev müntəzəkilometrosunun yanına çatanda doğrudan da gördük tanklar gəldilər ora və oradan o tanklar geri qayıtdılar. Yəni girmədilər şəhərə. Demək ki, belə bir təsir yaratmaq istədilər ki, Sovet ordusu öz vətəndaşına silah qaldırmaz, maksimum siz meydanlara çıxın və biz yan yəni şəkildə görürdük ki, meydanlara çıxdıq tank bizim qabağımızdan geri getdi. Həqiqətən də düz binədə olan o hərbi hava alanına qədər biz belirsiz maşınlarla, avtobuslarla getdik və orada mitinq oldu, oradan da qayıdıb gəldik şəhərə. Yəni əvvəlcədən yazılmış ssenario üzrə bunun hətta məşqi də aparılırdı. Yəni mütləq qırğın olacaq idi, amma əlbəttə ki, ə, ağıllı addımlarla, uzaq görən addımlarla, yəni hakimiyyəti qoyub qaşmaqdansa buna adekvat tədbirlər görməklə əlbəttə ki, bu qırğınların qarşısını almaq biraz olardı. Etovar müəllim, 20 yanvardan sonra nə dəyişdi? Azərbaycan necə oldu? Çünki bir var 20 yanvara qədər olan Azərbaycan, bir də 1 yanvarın 21-indən sonra olan Azərbaycan. 1 yanvardan sonra hər bir Azərbaycanlı özünü bir millətin nümayəndəsi, bir vətəndaşı hiss etmə başladı və ayrıca bir Azərbaycan dövlətinin artıq bir milli ideya olması, müstəqil Azərbaycan dövlətinin milli ideya olması hər birin hər bir Azərbaycanlının beynində demək olar ki, əks olundu. Yəni xarakter dəyişdi, millətin xarakteri dəyişdi. O vaxta qədər kimdirsə ki, SSC bizim himayəmizdir, biz istədən ayrıla bilmərik, SSC tərkibində qalmalıyıq və ondan sonra hamı ümumi bir fikir formalaşdı ki, Azərbaycan bütün məsələlərini ancaq müstəqil olaraq həll edə bilər. Heç kəs başqa bir dövlətin, başqa bir millətin nümayəndələri Azərbaycanın əvəzində bu məsələləri həll edə bilməz və ümumi xarakterdə nuformalaşması sonrakı dövrdə çox qısa bir müddətdə Azərbaycan nummanı olaraq SSC-nin dağılmasına gətirib çıxardı və Azərbaycan da bu e, dağılan SSC-nin dağıntıları içərisində ən güclü dövlətlərdən birinə çevrildi. Yəni Azərbaycan Qafqazda indi ən güclü dövlətdir və o zaman da Azərbaycan müstəqil olandan sonra həmin müstəqilliyin əleyhdara dedilər ki, müstəqillik bizə nə qazandırdı? Ancaq torpaqlarımızı itirdik. Biz heç bir şey qazanmamışıq. Ancaq müstəqil dövlətin vətəndaşları bir nəsil ki, səndən sonra bir nəsil ərzində formalaşan vətəndaşlar göstərdilər ki, bu müstəqil dövlətin vətəndaşı nəcib olur, onun əskəri nəcib olur, onun ordusu nəcib olur, onun qələbiyyəti ilə nəticələnən bir hərəkət də baş verə bilər və Azərbaycan Dövlətinin vətəndaşı olmaq isə indi hərümüzün bir fəxridir və hərimiz də bununla fəxr edirik. Yəni biz də ki, o şəhidlərimizlə fəxr etdiyimiz kimi, onların miras qoyduğu bu dövlətlə də fəxr edə bilərik. Yəni onların e, şəhidliklərinin üzərinə alqı verilmək olmaz. Bizim verdiyimiz qurbanların üzərində hansısa bir fikirləri, hansısa e, nə bilim kompleksiyaları qurmaq, nə bilim bu belə olacaqdı, o elə olacaqdı, kimsə nə təşkil edib, insanları kimsə şurudə şəkildə aldadıb küçələrə çıxardıb. O küçələrə çıxan insanlar hamısı şurudə şəkildə çıxmışdı. Təsadüfən ölənlər də olub, təsadüfən yaralananlar da olub, ancaq əksəriyyəti şurudə şəkildə etiraz əlaməti olaraq öz millətini, öz dövlətini müdafiə etmək üçün ora çıxmışdılar və onların qanı bahasına da bu dövlət quruldu və bu dövləti yaşayan onların övladları da var, onların davamçıları da var və bu dövlətin də yaşamasına olan təhlükəni qarşısı həmişə bizim vətəndaşlar tərəfindən alınacaq. Elə ki məm, sizin üçün 20 yanvardan sonra nə dəyişdi? O dəyişdi ki, mən bir şeyi qəti e, anladım ki, SR adı altında ölkədə artıq yaşayamayacağıq. Bizim öz torpağımız var, öz dövlətimiz var, öz millətimiz var öz quruğluğumuz var, öz maraqlarımız var və biz bu ölkənin tərkibindən çıxıb öz müstəqil dövlətimizi qurmalıyıq. Və bütün millətin hamısında da ayrı-ayrı fərdlər ola bilər ki, ağlıyırdılar, ay SSRD-də yaxşı idi, nə bilin, başımız ağırmırdı, e, sabaha ümid var idi, güya nə bilin, maaşımızı vaxtında verirdilər, amma qəpik quruş olsa da tutalım elə e, amın türkənin özünə getmək üçün gərək Moskvadan burada KGB-dən bir ay səni yoxluqaydılar, 2 ay Moskvada yoxluyaydılar və sair və ələxər. Eee söhbət Azərbaycanın millətin özünün özünü dərk etməyindən gedir. Özümüz özümüzü tanıdıq, silkindik və oyandıq. İxtəratım sizin üçün 20 il var, nəyi dəyişdi? Aslında Azərbaycan xalqı 1988-ci ildən çox aydın şəkildə nə üçün mübarizə apardığını bilirdi. Bunlardan biri Azərbaycanın ərazi bütövlüyü, ikincisi isə Azərbaycanın müstəqilliyi idi. 20 yanvardan sonra isə Azərbaycan xalqı bir daha özünə inandı və bir daha strateji seçimini etdi. Yəni onun yolunun müstəqillik yolu olduğunu qəbul etmiş oldu və hamı bunu inandı ki, doğrudan da əgər biz müstəqil olmasaq albatta ki torpaqlarımızı itirə bilərik. Mən düşünürəm ki bir sənəd var, çox mühüm sənəddir. 1994-cü ilin yanvar ayının 4-də olundur Heydər Əliyev məhz bu hadisələrə hüquqi-siyasi qiymətin verilməsindən bağlı sənədlərlə Azərbaycan Respublikasının Milli Məclisinə müraciət etdi və mart ayında bu hadisələrə hüquqi-siyasi qiymət verildi 1994-cü ildə. O sənəddə Azərbaycan xalqına qarşı törədilən bu cinayət məhz Azərbaycan xalqının milli azadlıq ruhuunun qırılmasına yönəldilmiş bir cinayət kimi qiymətləndirilir. Azərbaycan xalqının ərazi bütövlüyünü qorumaq üçün meydanlara çıxdığına görə cəzalandırıldığı kimi qiymətləndirilir və mən düşünürəm ki, bu qiymətləndirmə doğrudur. Azərbaycan xalqı məqsədlərini bilirdir. Bu gün is isə ortada olan bir fakt var. Bundan ibarətdir ki, 20 yanvar şəhidlərimiz ki, o amallar uğrunda, o ideallar uğrunda, ərazi bütövlüyü uğrunda, müstəqilliyimiz uğrunda canlarını fəda etmişdilər. Bax, onların o amalları, o idealları Güclü Azərbaycan tərəfindən bu gün gerçəklikə çevrilibdir. Bu gün ərazi bütövlüyümüz də bərpo olunubdur. Bu gün Azərbaycanın müstəqil dövlət kimi istər region ölkələri, istər çoxsaylı qonur ölkələri qıbtdə edirlər. Və mən düşünürəm ki, bu günə çatmağımızda məs 20 il var. Hadisələrin də məs milli təfəkkür kontekstində, milli maraqlarımızın müdafiəsi kontekstində çox böyük əhəmiyyəti var. Qudrat bəyim, sizə görə 20 yanvardan sonra Azərbaycan xalqının böyük əxşəriyyəti, mütləq əxşəriyyəti başa düşdülər ki, biz əslində istila olunmuş bir xalqı, müstəqil, azad bir xalq deyilik və bundan sonra müstəqillik dönməz bir xarakter aldı. Və əsəb edirəm ki, 20 yanvardan sonra təkcə Azərbaycan xalqı böyük bir dərs götürmədi bu hadisələrdən. 20 yanvar fəciəsindən sonra Sovet İttifaqının digər ölkələri başa düşdülər ki, onlar müstəqil olmalıdırlar və Sovet İttifaqı onunla da özünün elə belə qabrını qazdı və süqutunu yaxınlaşdırdı. Onsuz da bu baş verəcəydi, amma o prosesi xeyli dərəcədə qısaldı. Azərbaycan bütün bu döyüklər ərzində sanki bir simurq quşunu xatırladırdı. Bizim düşmənlərimiz 20 il yarım il elə bilirdilər ki, Azərbaycanı od içində məhv elədilər və Azərbaycan bir daha ayağa qalxmayacaq. Amma Azərbaycan məhz həmin oddan yenidən doğdu və xalq az öncə gördüyümüz görüntülərdə olduğu kimi özünün hür və azad yaşamaq hüququnu bir daha sübut etdi, əzmini bir daha sübut etdi. Və məhz həmin əzm, məhz həmin qələbə bizi bugünkü günümüzə gətirib çıxartdı. Bu gün 32 ildən sonra Azərbaycan dövləti qalib dövlətdir. Bu gün 32 ildən sonra xalq, prezident, ordu, millət biz bir yerdə çox vacib bir qələbəni qazanmışıq və bu qələbəyə gedən yol məhz 20 yanvardan keçirdi. Sağ olun, gecəniz xeyir qalsın.